İbo Show, Bey Statüleri, İlgı Mədviyyatları, Körpü Meybir Evi, Bizim Ev Meybir Şəhri və Brand Electronics'in sponsorluğu ilə başladı. Akşamı bu vaxtında hər birinizi xoş gördük, dəyərli televiziya tamaşaçıları. Saatlar 19:00. Yenə də aparıcınız İbrahim Azərini. Deyir, özünü sevmək yeni bir eşq romanının başlanğıcı deməkdir. Özünüzü sevin, əsas odur. Sizə dəyər verməyənlər ola bilər, sizi heçə alanlar ola bilər, amma əsas odur insan özünü sevməyi bacarsın. Özünü sevsəz, bütün problemlərin öhdəsindən özünüz də gələcəksiniz inşallah. Balaca bir problem, balaca bir qəza yaşadım. Əlimlə bağlı problem oldu, amma özümü sevdiyimdən, özümə dəyər verdiyimdən, bax, bunu belə sarmışam. İnşallah bir həftə ərzində keçəcək. Özünüzü qoruyun. Mən özümü qoruya bilmədim. Yağışlı havada bir avtomobil qəzası, yüngülvari bir şey baş verdi. O da ki, oldu, keçdi. İnşallah ki, hər birimiz sağlam olaq, hər birimiz özümüzə diqqət eləyək, getdiyimiz yola diqqət eləyək və tez bir zamanda hadisəni anında aradan qaldıraq. Mən qaldıra bilmədim. Biraz zəiflik göstərdim. İnşallah ki, tezliklə də əlimdə sağalacaq. Dostlar, xoş gəlmişsiniz. Sumqayıt Musiqi Kollecinin tələbələri. Vüsal isə o tələbələrdən deyil. Vüsal da bizimlə bərabər çalışanlardır. Xoş gördük dostlar. Necəsiniz? Nə var, nə yox? Yaxşı olasınız hər biriniz. Birazdan sizlə də söhbət eləyəcəm. Hə, yağışlı hava, soyuq hava, qarlı hava, isti hava fərq eləməz bizim üçün. Əsas odur ki, buradakı istiliyi, buradakı o mehribançılığı qoruyub saxlaya bilirik. Buradakı, dediyim, studiyamızda proqramımıza gələn qonaqlarla bərabər. Bugün də kimlər olacaq? Hər birini anonslarımızdan izləmişsiniz. Birazdan hər birini dəvət eləyəcəm. Mənim bu gənc dostlarımla danışım. Necəsən, adın nədir? Adım Əli Zöhrab Rövşənoğlu.
Özüm Gədəbəydənəm, Sumqayıt Musiqi Kollecinin tələbəsiyəm, birinci kurs tələbəsiyəm. Buradan da bizi izləyən Azərbaycan xalqına çox sağ ol deyirəm, bizi izlədiyinə görə təşəkkür edirəm. Kimi tələbəsən? Mən Sumqayıt Musiqi Kollecində Zaur Tağıyevin tələbəsiyəm, Gədəbəydən müəllimim Aşıq Vüqar Şamilov olub. Aha, xoş gəldin sən. Yeri necəsən? Yaxşı olasın, çox sağ olasın, necəsən? Nə var, nə yox? Şükür Allah, buradan hamını salamlayıram, çox sağ olun, hər şey yaxşıdır. Özüm də Sumqayıt Musiqi Kollecində oxuyuram, müəllimim Mehman, özüm də klarnet ifaçısı. Naxçıvana da salamlar. Naxçıvana da salamlar. Ay, sağ Agromdur. Böyük salamlar. Hə, qardaş, sən də xoş gördük. Sıxanov, salam mənim. Adı nədir, özünü tanışır? Sıxanov Səid, Xızır ayındanım. Özüm Musiqi Kollecində oxuyuram. Asif müəllimin Xızır ayındakı etibar müəllimi tələbəsiyəm. Xoş gəlmiş sən. Vüsal, nə var, nə yox? Sağ ol, çox sağ ol. Doğma insan. Sağ ol, Allah kömək. Sən necədir, Azizə? Sağ ol, çox sağ ol. Toylar var? Şükür Allah. Şükür Allah. Sən də Naxçıvanlısan? Bəli, İbrahim müəllim, salamlayıram sizi. Təşəkkür edirəm söz verdiyiniz üçün. Mən də Bülbül adına musiqi məktəbi müəllimiyəm, qarıma müəllimi. Belişiz olmuşam. Bundan öncə, hə. Təşəkkür edirəm, var olun, çox sağ olun. Sən harasındasın, Naxçıvan? Mən Naxçıvanın Şərurdan. Ay, canım. Əslimiz oradandır. Çoxdan gələnlərdənsən. Bəli, bəli. Biz eləmişsin. Çox sağ olun, var olun. Hə, dostlar, hər biriniz xoş gəlmişsiniz. Səndəki bugün aşıq sənəti, yoxsa saz ifaçısı? Sən saz ifaçısı, sən aşıqsan. Oxuya bilmirsən. Amma bugün dəvət elədiyim. O həm saz ifadə edir, həm də oxuyur. Səsin yoxdur. İnşallah olar hələ. O keçid dövrü var da, bəlkə keçid dövründən sonra səs gəldi. Mən keçid dövründən sonra aparcı oldum. O vaxtda ki, başqa işlərlə məşğul oldum. Səfərov Yusifi dəvət eləyəcəm öz ifası ilə bugünkü proqramımıza giriş eləyəcək. Keçən həftə şənbə günündə gördülər bizimlə bərabər Yusif Səfərovu. Səsi zildən gəlir, səsi yüksəkdən gəlir. Oxuyanda da yüksəkdəndir, danışanda da yüksəkdən danışır. Çünki adamın səsi ilə göstərdikləri var. Bugün də ifa eləyəcək. Gəlir də, verin mahnısın gəlsin. Xoş. Çekilmeden yeniden kaydeder.
çəkər məhəbbətimiz. Yaranmış, yaranmış bu eşqin, bu eşqin ateşin özü. Yalanmış, yalanmış bu eşkim, bu eşkim ateşin özü. Səfərov, hoş geldin kardeş. Allah akşamı xeyir olsun. Allah şəfa versin sənə. Yaxşı qurtarmısan. Yaxşı qurtarmısan. Akşamınız xeyir olsun. Nə bilim, o gün fəxriylə gəlmişdi. Bəlkə fəxri olar. Ola, o gözü götümür eski kimi. İnanıram ona. Nə var, nə yox. Allah razı olsun, sən necəsən? Gəl, əyləşirəm. Salamla tamaşaçıları da, sənə baxanlar. Tamaşaçıların akşamı xeyri, uğurlu olsun. İnşallah baxsınlar, yaxşı olacaq. Yalanmış Niyamettin Musayev'in repertuarından bir gözəl ustad, sənətkar. Onu aranjman eləməmişəm, onu bir sincatırına ifa eləmişdim. Dedim, oxuyayım da burada. Sivdiyini heç eləməmişəm. Canlı oxu, nətər oxumuşam, elə də o. Harada oxumuşdun ki, hansısa bir toyda? Yox, sincatır qoşmuşduq elə belə özüm üçün. Aranjmanda təsir eləmişəm. Sən də orada xaric oxumuşdun yoxsa yox? Necə? Xaric notlar var idi orada? Yox, mən səsimdə xaric yoxdur. Müğənni var, anadan doğulanda səs xaric. Doğrudan deyirsən. Hansı bir müğənni deyib ki, sənin səsində xaric yoxdur, yoxsa özün-özündən qərar vermişsən ona? Yox, heç vaxtı. Onu xaric, acıca mən usta deyə girirsən, müğənni var, iki ay gedir, üç dəqiqəli mahnını düşə bilmir də, Allah verməyib onu. Mən bir dəfə oxuyuram. Nə qarır aranjmanda, nə inir, bir dən xaric kök tapa bilmir. Doğrudan işin. Valla, belə bir şey, bütün aranjmançıla bilirlər. Səsdə o xaricilik varsa, üç-dört müğənni var ki, deyərəm, özündə bilirsən. Yarım ton elə ömrü boyu xaric oxuyur. Studiyada xarici oxuyur. Yox, elə toyda, hər yerdə. Toyda, məşhurlardır. Hə, məşhurdur. Kimdir ki? Oradan deyirsən, ha? Yarım tondur. Hamı bilir. Demirlər onun üzrünə o şey. Yox, azıca köçdürsən, o belə oxuyur, o bu köç qalır arxada. Bəs demirsiniz ki... Bir hamı bilir də, profesyonel maşası bilmir də onu. Müğənnilər amma demir də, deyir ki, yaxşıdır, əla, süper. Yox, müğənnilər də bilir onu. Toyda oxuyub gələnə deyirlər, əla, süper. Aysa. Siz də elə eləyirsiniz, siz həm artıq məşhur olur. Yusuf işlər necədir? Bak, hər müğənniyə belə qulluq getmir. Var ola. Sən tort da almışsan, sağ ol, var ola. Tort mən almamışam, Xuraman alıb. Hə, var da, burada da. Tanıysan da Xuramanı? Tanıyıram, aparıcıdır, gözəl aparıcımızdır. Olmuşsan verilişində? Hə? Heç çox da olmamışsan amma verilişində. Yox, səhər verilişində çox olmuşam, amma... Xuraman aparıcı olmamışam. Xuramanı da olmamışam. Bir gündə Xuraman aparandı. Olarıq da, sizdən eləyərik. Səhər 9-da durub gələ bilirsinizsə, siz demək... Niyə inirsən gecə, qardaş? Neçədə evə gedirsən? Saat 5-də yatıram, 6-da. Yox, 5-də yatırsan, evə neçədə gedirsən? Bu TikTok çıxardan Allah ön yıxsan. Oturursan, orada bilirsən, səhər açıldı. O TikTok çıxardan demeyim ki, qardaş, mən çıxardıram səhər 5-ə kimi oturur orada. Bax, 10 nəfər dost yığılır bir yerə, çağırıbla bir-birinin söhbəti, danışmaqda, dərtləşməyə. İnan Allaha girir hamı TikTok-a, bir də qutana bir, Allah, saat 1-də gedən evə. TikTok demişkən, indi bir qonağımız var, Şəhriyar. Bütün günü TikTokda videolar paylaşır o. Görmüşsən onun videolarını? Yox, mən ona deyirəm, tutmayacaq. Niyə görə də? Aha, niyə? TikTokda mərifətli adamlar, səliqəli adamlar heç vaxt tutmur. Biz özümüzdə, yəni. Kim TikTokda o, nə biləm, yüngilliklər o tuturdu, özün bilirsən də abi. Nəyəsən? Şəhriyərdən gəlib təsdiqləyəcək. Bağlasın TikToku. Yox, biz səliqəli paylaşıq. Tutur, o dördə. TikTok var ki, bir dənə elə adamın elə bir şeyə baxırsan, 20 milyon gəlib, deyirsən, ilahi. Yəni, mən də oxumaq atım keçim o şeyə, yəni, elə bir şeydir. Sənə gülkümü səsin var, qardaş. TikTok sən həqiqətən... Elə az olsun, saz olsun, səliqəli olsun, valla. Hər adamda belə də səs olmur, canlı oxuya bilmir, fonoqramı ilə yola verir, amma sən canlı maşallah olsun, bütün toyu canlı oxuyacaq. Valla, mən olduğum toydan, sən eşitmirsən də, mən olduğum toyda toy dağılmır. Hamı qulaq asır ki, toya belə oxumaq, yoxsa fonoqram oxumuram. Ay, sağ ol. Azərbaycan oxuyursan, türk oxuyursan, Bax, toy var ki, məsəl üçün, toyda gününüz reski başlayırlar, nə biləm, yanıq kərəm, ya nə isə mahnılarla da. Cəman sürək yəndə elə mən sakit mahnıları oxuyuram ki, hamı qulaq asır, feziyə dolur. Sonra başlayıram toy yavaş-yavaş. Əla, sən olduğun toyda iştirak eləmişəm, görmüşəm, möhtəşəm keçir. Bir dənə musiqi verirsən, düzdür, indi dəvət eləyəcəyim qonağın nə gözü qaradı, nə qaşı qaradı, nə saçı qaradı, amma o qara gözlərinin qəmzəsi yandırdı. Mən gətirəcəm onu. Hə, hazır olun. Aparcımız Xuraman Aydın qızı gəlir. Ya Allah, ver görüm klarnetdə. Başda görüm. Müzik
keçməmsən sən. Hələ o dərs keçməm. O bizdə olurdu. Məktəbdə Yusif məktəbdə olurdu. Müəllim deyirdi ki, o dərs deyim mən müəllim o dərsə gəlməmişdim. Sən də o dərsə getməmisən. Furaman xoş gəldin. Yaralı əlim sənə qurban ay Furaman. Allah eləməsin. Əlimi deyirəm özüm demirəm. Nə var nə yox? Buyurun, bu da sizin. Bu? Hə, necəsən Furaman? Sağ olun, çox sağ olun. Belə gəlməsəydin. Yaxşı olmayacaqdı. Yox, mən adət eləmişəm ümumiyyətlə. Harasa qonaq gedəndə. Burada sənin ocağındır, mən də sənin evinə gəlmişəm. Acaba dayan şirniyyatlarından. Ala, aç yiyin. Yox, sən ev aparmıram. Ev aparmıram. İşlər necədir? Yaxşıdır, çox sağ ol. Gəl görüm, əyləşiyorum. Tortu kim pişirdi, özüm pişirdin? Özüm pişirmişəm özəllikle. Doğrudan, Dünya TV-nin də kağızın tez, logosunu çıxartdın, tez vurdun üstünə. Halal olsun. Pişirə bilirsən, tort? Aparıcı içindən yaxşı tort pişirən sənsən, belə çıxır. Yox, Cəmilədir. Yalancı olaram. O aparıcı dişi. Cəmilə aparıcı da müxbirdir də xəbərlər. Bir vaxtlar da. Bu nədir Axuraman? O sənin içindir. Bu nədir? Bazar sumkasıdır. Nədir bu belə? Yox. Ay Yusufu nədir bu? Bayram süfrəsidir. Hə, bayram tonqallı. Bunun içində nədir? Onun içində də bayramda süfrənin üstünə qoyacaq. Gözlə, açacaq. Şamlardır. Baxın indi. Mən ümumiyyətlə hədiyyə almağı çox sevirəm. Özü çox istədiyim insanlar, özəl insanlara. Görək hələ. Nə olub bu? Düşərsin ara. Nədir ha bala? Bayramda süfrəyə qoyulur. Bayramda süfrəyə niyə ilə bura qoyaq da? Hı-hı, o da. Buralıqdır da, biz bura bir... Bunun üstündə dəvə şəkli var, amma içində başqa şeydir. Şamlardır. Bunun başqa, karofkasının başqa karofkası. Yox, yox, özünündür. Görsün, şamlar yanır, bax. Elə bildim, başqa karofkanın şey olur. Şam yandıraq. Hə, yandıraq. Şam yandırırsan, öz adı var. Evdə. Novruz bayramında deyir, şam yandırır, deyir, kimin şamı tez söndü, onun həyatı demək tez sönür. Eşmisə onu? Əsəl qasım, mən onun inancıya inanıram. Tələbə vaxtı əmimin yoldaşı yandırmışdı. Çox yaşamısın elə. Şəhriyar qardaşım, TikTokun o bir səsi yoxdur ki, bundan video paylaşmasın. O, Paladənəmdən səsi, abi, nasılsın, iyi misin? Hamısında bir bu videosu var bunun. Baxmamısan? Bugün baxarım. Bugün baxarsan Şəhriyar biraz... Şəhriyar qaqamdır. Şəhriyar, demək, gəlmə, gözlü görüm. Gözlü görüm. Sən də eləcə. Aşıq Şəhriyar, saz ifasçı Şəhriyar, istedadlı Şəhriyar və biznesmen Şəhriyar. Nə, hansın deyim? Ay, sağ ol. Bitməz, tükənməz Şəhriyar. Bir sazda bir dənə hava ver. Hə. Baş sarı teli ver, görüm hələ. Yaxşı, sən də o dərsə getməmişdin. Getmişsən o dərsə. Ha, onda sən baş sarıtəlindən başla. Hə, buyur, Şəhriyar, Şahverdiyev gəlir. Nə var, nə yox? Xoş gördük, mənim əz qardaşım, dəyəri qardaşım, sözü pütük. Gəl biraz burada, mən boyum hündürcəm. Hə, elə orada da, oradan belə olmaz ki, mən dəziyyətəyim. Deyir, haçandı görmürəm, laf yuxalmışam. Aha. Nərgiz, nə keyf dəsən, sən xoş gördük. Səni çəmən boyu xəbər almışam, mənim indi gülüm sənsən, xoş gördük. Öpürəm hər birinizi, tamaşaçılarımızı, xalqımızı. Bugün dəyərli doğrudan da sözün əsl mənasında yaxşıdır, qardaşlarım. Sözün əsl mənasında xətri əziz olan insanlar var burada. Yusiflə necə? Yusiflə əla. Yusif toyların şahıdır da. O restoranı aparırsan ki, bir gəsən qonaqlıq verim. 50 dəfə çağırmışam da, yalancını şahidim. 50 dəfə də mən çağırmışam. Bu çağırışa bugün hə deyib gedək verilişdən sonra. İnşallah. Ha? İnşallah. Ha, inşallah. Gedək bir kabab falan. Baş, Hasan gəlsin, o həməşə bütün mən nə qədər deyir, yəni ki, gəl bir qardaşın sənə qonaq. Özdə bizim obyektin yanından keçir sən. Ya, olmuşam da, olmuşam da. Olmuşam da, hər dəfə olmuşam da. Bir dəfə olmuşam da. Yo, bir sən niyə? Şotundan yer. Hesabı çoxalıb la. Dəyər aparcımız bir dəfə də qonaq olmuşam. Furaman xanım birisində. Eşq olsun, var olun. Hesab almırsınız da, hə? Müğənnilərdən hesab almır, o da mən elə bir insanam ki... Oradan mən sənət dostlarımdan hesab almıram. Elə insanam, mən bir yerdə şotu almırlarsa hesabı, sonra oraya yerə getmirəm. Doğru Allah'ın, niyə? Nə müxəssiyyətim verir. Mən əslində elə şey görəndə tez yiyirəm. Yo, yo, müftəb mən yiyə bilməm. Tez yiyirəm ki... Mən sənət dostlarımdan, ümumiyyətlə bax, bizim Respublikamızın əməkdar arası, Babeş Nüzəliyev hər gün oradadır. Elə dəyəri qardaşım həmişə gəlir, Allah kömək olsun. Xalqımızın hesab böyük sənəcə. Hesab vermək Babeşdə. Verir, hə, Babeş həmişə, onu demək istəyirəm ki, Babeşə qonaq bir dəfə olur, amma Babeş həmişə deyib ki, elə şey olur. Bir dənə oradan
yandırmaq üçün bir şey verim. Bu şam 3 kişinin şamını yandıracağım. Gözə kimi şam desin. Mən də tez Ver oradan, ver onu ver. Ha. Şəhriyar işlər necədir? Şükür Allah'a, yaxşıdır. Allahım ucundan şükür. Toy bir saat nə yerdədir? İndi toy bir saat da gedir iş olan toy. Toy sabahdan yoxdur. Yox, sabah axırıncı toydur. Axırıncı gündür. Sabah axırıncı toy imişdi də orada. Oradasan? Hə. Səndə də nə vaxtdır sabah? Sabah inşallah Naftalanda Zaur dostumun əmsi oğlunun toyudur. Moskvadan gəlib. Asanlığına oradasan? Yox, tək qonağım orada inşallah. Buradan baxırlar da bizi. Salamlayırıq. Deyib sabaha təbrik elə. Əm oğlu Zaurun, əmsi oğlunun sabah. Dünən hədiyə aldın Yusuf. Ha? Hədiyə aldın dünən. Nəyə? Dünən nə günü idi? Mənim bayramım deyirdi. Arvatdan bayram idi. Hədiyə aldın. Demirəm ki, hədiyə aldılar sənə. Hədiyə aldılar. Hədiyə aldın? Hədiyə? Ha. Vallahi yox, nə bilim. Kasıbçılıq idi. Yox, başqa hədiyə nə bilim. Heç vaxt elə şey. Almışsan bir evdəkilərə bir. Nə bilim, yadımdan çıxır. Yadından çıxır. Biz müğən evdə oldun dünən, ha? Mən dünən yox. Ay sağ ol. Yəni müğən səhər saat 10-dan çıxdım evdən. Axşam 7 idi. Maşın təmiri ilə məşğul idim. Hədə öndə evdə ev kişiləri var. Al, bunu al, onu gətir. 6-da evdə olurlar, 7-də evdə olurlar. Biz evdə olmuruq. Saat 4-də, 5-də gəlirik evə. Doğrudan necə? Fürsətdən istifadə edib bütün analarımızın, bacılarımızın, bütün xanımların bayramı, bayramı. Qarşıdan gələn Novruz bayramı. Azərbaycanımıza doğrudan da toylu pusatlı günlər yaraşır. Azərbaycanımıza xoş günlər yaraşır. Qarabağımız, Şuşamız, Laçınımız, Kəlbəcərimiz, bütün hamımız. Doğmadı bizə də, nətər olmalıdır. Sən bəs Xuraman xanım, sizə nə aldılar? Mənə. Birinci, ümumiyyətlə, hədiyəni hər birimiz sevirik, bir xanım olaraq da. Hədiyə nədir? Diqqətdir. Ümumiyyətlə, əslində bayramı gözləməsinlər bəylərimiz. Hamı gül alır, gül. Yox, bəylərimiz niyə bayramı gözləyirlər? Elə ara sıra xanımları sevindirsinlər də. Nə olacaq ki? Sürprizlər eləsinlər. Sənə hədiyə aldılar yoxsa yox? Yazıb mənə hədiyə hə, işdə də aldılar kollektivimizdən. Kim aldı? Bax, düzün dənə. Mən yox idim dünən işdə. Kim aldı? Sənin yerin əslində göründü, həqiqətən. Mən hər il alırdım, mən... amma bu il alamadım. Bu il sənin başın qarışdı, Allah hə, səni qorusun. Əslində qəsir elədim ki, bu il almayayım. Əlimi bəhanə edeyim. Yox, Özün eləmişsən onda. Dünən olub. Hə də, yəni, özüm qəsir elədim ki, nədir 300 manatlıq hədiyə alacaq. Demirlər 7 sevdən çıxır, 8 qayıtmır. Sən elə olmuşsan ona görə. Allah səni həmişə xətadan qorusun. Xuraman, hədiyə alan olmadı da bir sözlə. Kim alıb da? Oğlun aldı, qızın aldı. Cavid aldı, İlahə aldı. Sonra işte... Mikrofona. Oğlum Cavid, İlahə. Sonra işdə də kollektivimizdə bütün bizim həmkarlarımız, dostlarımız. Təbrik elədilər də. Həmişəki kimi. Sonra... Həmişəki kimi quru-quru təbrik elədilər. Təbrik, yox, hədiyə aldılar. Müdürümüz aldı, sağ olsun. Aha, sağ olsunlar hər biri. Alan da almayan da, təbrik eləyən də əsas odur ki, diqqət mərkəzində saxlayıb bir təbriki də yazırlarsa, demək böyük bir şeydir. Deyir, çox danışan adama lal adamlar paxıllıq eləyir. Əslində, biz çox danışırıq, amma bəziləri də o özünü lal kimi aparanlar var, ha. Əslində, özünü lal kimi aparanlar var. Ha, güya bunların dili də, ağzı yoxdur, heç nə danışmırlar. Qıraqda nələr deyirlər, nələr. Mən adam tanıyıram ki, o insan elə bir insan idi ki, adam ona salam verəndə utanırdı ki, yəni bu qaytararlısa elə bir ciddi adam idi, elə bir sakit, amma ondan elə bir şeylər eşitdim, Allah heç bir yəni mən deyə göstərmə. Yox, yerə göyə sığanmış deyil. Bilirsən necədir İbrahim bəy? Bilirsən ki, biri anadan, atadan belə o dünyaya gəlişindən bu, Allah tərəfindən bir onun lal yaranır. Amma özünü lal kimi aparanlardan adam qorxur. Adamın necədir? O yerə baxmağını suyun lal axanı məsələdir də. Hə, buyur Xurama. Bilirsən necədir? O ayın görünən və görünməyən tərəfi olduğu kimi insanların da görünən və görünməyən tərəfi var. O qədər var ki, özlərini sevilmiş kimi göstərənlər, o qədər var ki, sənə can yandırırlar, belə çox istəyir. Amma sonda bilirsən ki, heç səni belə heç istəmirmişlər. Elə sənin yıxılmağını istəyirlər. Adamların 99% İbrahim paxıl olur, ha, sakit adamlar. Doğrudan deyirsən. Allah haqq. Paxıl olur, hər şey ya. 99 paxıl olur, şey özünə elir. Hədə özünə elir. Özünə elir. Xainlik olan, paxıl olur. Bilirsiniz, necədir, mən bir dəfə araşdırma, mövzu qoymuşdum bu paxıllıqla bağlı. Orada mən nəyi deməli, alimlərin araşdırmasında nə məlum oldu? Paxıl insanların ömrü qısa olur. Və bundan əlavə də, əgər ömrü uzun olursa, deyir, onun qara ciyərində həmişə problem olur. Niyə görə? Çünki o qədər iç dünyasında ona paxıllıq eləyir, buna paxıllıq eləyir, o deyir, vurur içinə də. Və nə olur olsun? Mən artıq nə demişəm? Paxıl insan bilinir. Mən artıq nə demişəm? Artıq bu hadisələr bir neçə aydır ki, bir aydan çoxdur ki, mənim problemim bitmir də. Göz nəzər deyirlər, mən ona artıq inanıram. Mən artıq nə demişəm? Kimsə gəlib mənə deyir,
Ay kardeş, falan şeyimde belli oldu, 1000 manat pul lazım. Demişim ağlama üstüme. Ben çıkıram o yerden. Ağlama kardeş, ben götürürüm de onu. Senin derdini yemeye danışırsan, ben derdimi danışmıram bak sana. Senin yüreğinin yumuşaklığı. Bu yüreğin ne diyeyim, çıkardım değişime gerek. Ama bu 3 günde de o pahalılıktı, hainlıktı yerinde attımlayanlardı. Aha. Hiç fakat kabağa gidebilmez. O görüşü öz aleminde öyle düşünür ki, yani uğurlu da onun toyu ondan çoktu deyir. Aşkı, onun toyu ondan çoktu ve azdı. O Allah verdiği yuruzu bereketti o kısmet. Şehriyar, TikTok'ta sayfa necə gedir? Şehriyar Şahverdiyev. Ha bu bahalı 150 mini maşını aşağı koymuşsun. Odur da ha? Bu öz maşındır, şu gördük sana. Bu senin maşındır. Sattın onu. İzzet izleyir bizi hal-hazırda. Bizim İzzet, gözəl Haşimoğlu. Vəfasız da o. Haşimoğlu. Bayramda zaten heç kimin yazdı. Allah canını sağ eləsin. Həm bir şey deyirdi ki, mənim qardaşım elə maşınlara yaraşır. Doğrudan da elə. Gələn ayda toydu özdə. Dedi yıxdı səni. Hayır, yox. Maşallah. Avtoqaza keçsin. Ha, Şəhriyarın TikTok səhifəsinə bir baxış keçirdi. Ha. Başqası yox. Bir dəqiqə, mən sənə burada bir maraqlı video tapacağam. Ay Şəhriyar. TikTok'da bütün səslərə videom var. Niyə görə bu videoları çəkirsən? Öz sənətindən nasıl paylaşırsan? Mikrofon yaxın dur. Öz sənətimdən Instagram'da paylaşıram. Çünki TikTok səhifəsində bilirsən biraz... Instagramında yoxdur belə video. Bayaq Yusuf gözəl qardaşım, gözəl vuruqlar. TikTok'da çox elə... İndi çox-çox yaxşı adamlar, insanlar rast gəlir orada. Ancaq prost indi nə bilim, mən nəsə TikTok'da elə çox... Fəaliyyət istəyirəm. Instagramda... Abi, o var deyil, TikTok'da hamı var. Sadəcə Instagramda mənim çox. Sakit adamlar, yəni əsl yaxşı düz danışanlar TikTok'da çox paylaş, baxışı olmur. Amma kim... Mən sizlə razı deyiləm. Mən nə hansı bir proqramda, hansısa bir maraqlı bir anı paylaşdım, anındaca olurdu. Sayı hesabı yoxdur insanların. Yox, 15 milyon. 15-i də keçir. 15 demirəm, mən 20 milyondan danışıram, 100 milyon var. Mən bir saat ərzində deyirəm də, yəni izləmə olur. Yusuf, hansısa bir ifaçı ilə toya getməmək qadağan var, yoxsa yox? Toya, proqrama. Mənlə bir 30% müğənni mənə toyda görmək gözü yoxdur. Niyə görə? Amma mən heç... O deyəm ki, elə bəlkə də Yusufun qadağaları olar. Hə, yəni mənə... Niyə görə? Çox muskant müğənni var ki, Yusuf məni toya istəyirlər. Elə bir qiymət deyirlər ki, Yusuf orada olmasın. Amma bəzən elə olur ki, Şəhriyarın da razılaşarsınız da. Məsələn, Şəhriyarın və yaxud da Yusufun filan kəsindən bir arası yoxdur da. Amma məcbursan toyda onların eyni masada eləkəsən. Heç vaxt elə düşmansım yoxdur. Amma mənlə hamısı elə niyə görə? Məcbur olub oturmuşsan eyni masada. Hə, olur. O məcbur deyəndə ki, onu da toy evi yiyəsi onu da çağırır, sən də çağırır. Sən ona durub naz eləyəsi döyürsən ki, qardaş, mən orada oturmam, orada oturmam. Yox, var, elə müğəni var. Elə müğənlər var, amma getmir. Var, getmir. Amma toy elə bir şeydir ki, mən niyə istəmirlər? Gedirəm, işitirəm də, bir də görürsən. Deyir, Yusuf oxuyəndə bizə qulaq asmırlar, neyini mən? Elə bir qıcıq olum, hər ən öz fanatı var. Talant səsi var, doğrudan. Ona görə. Adam dəyəqləşmir, da çəkir. Aşıq Şəhriyarın baxışı ilə bu sənət nə yerdədir indi? Aşıq baxışı ilə deyirəm. Valla, aşıq həmişə söz deyir, aşıq gördüyünü çağırar. Aşıqlıq sənəti də, ümumiyyətlə bu sənətdə indi hər şey əlləliyədir. Valla. Yəni, deyim ki, yüksəkdir, falan da yox. Kimin bugünkü gündə ətrafı var, kimin ki dostu, tanış var, o yaxşıdır. O, ətrafı olan sənətçinin həmişə çürəyini Allah yetirir. Ona nə olur olsun, əsas odur dostu olsun, Allah yaxşı dostlarımıza da dəyməsin, yaxşı ətrafımızda var. Şəhriyar, şeir falan deyirsən də? Şeir falan deyir, əlbəttə ki, şeir deyirəm də. Bütün toylarda? Yox, bütün toylarda çox eləyəm. Mən sənə şeirlə suallar versəm, şeirlə cavab verə bilərsən mənə? Amma verdiyim suallara ha. İndi o biraz çəkər, amma deyərəm də. Ha? Onda mən sənə suallarımı şeirlə verirəm. Sən də cavablarımı şeirlə deyərsən. Yaxşı. İndi elə-belə cizmaqara eləmişəm. Mən şair deyiləm, yazısı deyiləm. Mən elə-belə özüm üçün yazmışam. Sadəcə sənə verəcəyim sualları bilmədim necə verim. Ürək eləmədim də. Hündür adamsan, biraz bədəndə olur. Dedim, elə şeirlə verim. Zarafatiyana bir satira ilə də cavab versən. Ay Şəhriyar, toya... Ha, gəl belə oxuyaq da biraz. Ay Şəhriyar, toya kimlər varaqla gedir? Qorxusundan toylara çəngəl bıçaqla gedir. Hansı aşıqlar bu sənətdə dalaşır? Şabaş görən kimi deyir biz qardaşıq.
Kim nə ətdir, nə balıq, ayağı buz üstədir. Hansı aşığın çörəyi diz üstədir. Kimin sənəti ancaq xoş avazı səsidir, sən canın aşıq mübariz kimin tələbəsidir. Elə, sən bizi düşman eləmə. Mübariz də bizim gözəsin saz ifadəsində aşıq deyil mübariz. Sən aşıq vurğulan, mübariz özü də deyib ki, mən aşıq deyil. Aha. Sən deyirsən şiirindən, onun şiirindən cümləsi olsa gərək buradan çıxandan sonra ya deyək ki, Şəhriyar bəy, biz dostuq axı. Ah, yaxşı onda, kimlər varaqla gedir toya? Valla varaqla gedən, bizim saz ifaçıları varaqla gedəsi yoxdur. Hamısı beyinlən? Hamısı, maşallah. Aha. Bəs çəngəl bıçaqla toyları gedən? Yox, çəngəl gedir, bıçaqla da gedən yoxdur. Bıçaqla gedirlər? Çəngəl bıçaqla da gedən yoxdur. Aşıq, yox. Elə sazı olan yerdə çəngəl bıçağı neyiniş? Yaxşı, hansı aşıqla bu sənətdə dalaşır? Elə dedin, aşıq mübarizdir. İndi o da dalaşmır, prosto indi, bax elə sözü çəp gələn də olur, aşıq namiklə olan sözlər çəpləşəndə hamının məsəl üçün söz çəpləşsə dalaşar. Aha. Hamısı da salamlayıram, hamısı da yaxın dostlarımız. Hansı aşığın çörəyi dizin üstündədir? Heç birini. Heç birini. Hamısı yaxşı sənətçilərdir, yaxşı da çörək verən aşıqlardır. Mübarizin ustadı kim olub, bilirsən? Mübarizin, aşıq kimi yoxa salıb. Mübarizin ustadı özü olub deyəsən. Mən biləni, valla. Mübariz özü götürüb o ifasıları. Şovmendir. Şovmendir. Sözlər verəcəm. Aşağılıyor. Ancaq elə aşıq mübarizlər. Bir aşıq ədalət də əldağından deyil. Elə tutmuşsunuz o şovmenlərə. Əsas ustadlarım, mənim ustadım aşıq ədalət də əldağlıdır. Respublikanın əməkdar mədəniyyət işçisi. Dinən ustad aşıqın ədalət də əldağlı Dədə Şəmşirin ocağındandır deyim. Hə. Yoxsa mənə spora cəhələ neyə çəkirsən? Onu hamı bilir. Şey aşıq ədalət dəli dağlının tanınmağa ehtiyacı var mı? Yoxdur, amma adı çəkilməlidir, ustad. Gəl bura görüm Yusuf. Mən daviya daşıya salmadan. Gəl bura Yusuf, gəl bura. Mən kürdəm, laçınıyam. Mən başım çönsə gərək hamı ilə dalaşam. Yox, dava eləmə, gəl bura. Yusuf, sözlər verirəm. Bu sözləri muğam kimi oxuyacaqsan. Muğam, belə, hə? Belə. Bir oradan qarmonda müşahidə eləyəcək qardaşımız. Yox, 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 türk dilindədir. Elə oxu da, necə yazmışam, elə oxu qardaşım. Başla. Necə yazılıb elə oxu. Sonra deyəcəm hansı mahnıdır bu. Oxuma da onu. Aha. Bunu indi həmin şeir kimi də sən denən, Şəhriyar. Bax bunu, bu sözləri. Şeir kimi də indi sən denən. Aha, orada necə yazılıb elə şeir kimi? Bir müşahidə eləsin, sazda istəyirsən. Sazda yox, elə. Qarmonda. Bir seyircah verir. Aha. Yılların anıları sevdamın hatırına, sevgini ümitlərin, yarıların hatırına. Aşk dedim, aşk dedim, vermədin mi? Gönlünə girmədin mi? Sev dedim, sevmədin mi? İnkar et, ediyorsan.
aşkımız yaşayacak, efsane olacaktır, tarihler yazacaktır, yere göğe adımız, sevdamız alınacak, kalplere kazınacak, dastanlar yazılacak, dastanlar yazılacak adımızın aşkımıza, adımıza, aşkımıza, dastanlar yazılacak adımız aşkımıza. İndi görək bu hansı mahnıdır, həmin mahnını səsləndirin. Hə, verin görün. Yılların, anıların, sevdamın hatırına, sevginin, umutların, yarınların hatırına. Aşk dedim vermedim mi, gönlüne girmedim mi? Reklamlara ayrılacağım ve sponsorlardan danışacağım. Reklamlardan dərhal sonra Şəhriyar, bir dana sazı götürürsən. Aşıq sənətini sevənlər, saz sənətini, söz sənətini sevənlər bugün Şəhriyarın ifasını istəyirlər. Şəhriyar, bilirsən ümumiyyətlə səni sevənlərin nə qədər olduğunu, yoxsa çoxluğun bilirsən? Doğrudan bilirəm. Allaha şükür ki, onu da itirmirəm. Səni Kəlbəcərlilər çox sevir, yoxsa... Laçınlar çox sevir, Şuşallar çox sevir, yoxsa Azərbaycan elə öz cəmaatımız, öz xalqımız çox sevir. Ən çox elə Kəlbəcər cəmaatı ilə Laçın cəmaatı, Kəlbəcər cəmaatı ilə. Sən niyə çox istəyirlər? Elə bil ki, özün 50 yaşında kişilər kimi apar, həqiqətən. Mən onu çoxdan tanıyırım, bir 10 ildən yuxarıdır. Yusiflə bizim dostumuz. Yəni, necə insandır, çox, nə bilim, canlara deyən qardaşdır. Heç kimə ilişmir, kiməsə qalma-qala atmır. Öz çörəyin qazanan insan. Qalma qal atlans olsa, bilişəm. Qabama duran olmuz, ha? Cavabını həmən deyil. Beş atılan, beş atılan. Doğrudan, Allah, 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 dəyməyin buna. Besta düyülərinə təşəkkürümü bildirəcəm. Besta düyüləri, əziz xanımlar, bayram süfrənizdə, ümumilikdə hər gün, əgər düyü istifadə elədiyiniz yeməklər varsa və aş dəmləyirsiniz, plov pişirirsiniz, olur axı, bir... İki gündən bir evlər olur ki, aş mütləq olmalıdır orada, düyü mütləq olmalıdır. Odur ki, besta düyülərindən istifadə edin. Xanımların sevib seçdiyi bu besta düyüləri artıq Azərbaycanda nömrə birdir. Düyülərin şahıdır və düyülərin şahı olmaqda da qalmasına səbəb odur ki, besta düyüləri artımlıdır. Və bişirilən zaman, indi Xuraman xan bilər də, düyü yemək pişirirsən də, yapışmır, artımlıdır. Və xanımların da ən çox istəyir odur ki, düyü yapışmasın, artımlı olsun. Hindistanın basmati düyüləri deyəndə ilk yada düşən də elə Bestanın, bax, bu düyüləridir. Uzun düyülərimiz də var, yumru düyülərimiz də var. Odur ki, alın, əziz xanımlar, evə gələnlər, desələr ki, aş yedilər, desələr, hansı düyülərdən pişirmirsən, bizə də məsləhət ver, deyin ki, Besta düyüləridir. Azərbaycanımızda bütün marketlərdə var. Besta düyülərindən aş pişirdiniz, yemək pişirdiniz. Və ədviyyatlar lazımdır. İlğım ədviyyatlarını məsləhət bilirəm sizə. İlğımın bütün ədviyyatlarından əldə edə bilərsiniz. Vətənindən birbaşa ölkəmizə xam mal şəkilində gətirilir və o aşağı temperaturlarda daş dəyirmanlarında üydülür, sterilizasiya edilir, paketlənir. Bax, görürsünüz, Sabirabadda, zavodda, böyük bir zavodda getmişəm, özüm görmüşəm. Orada istehsalını belə çəkmişəm. Bunların hər birini gördüklərim, çəkdiklərimdir ki, sizə təqdim edirəm. Əziz xanımlar, əziz analar, bacılar, evinizdə ilğım ədviyyatlarından götürürsünüz, yemək pişirmirsiniz, şirniyyat pişirmirsiniz, fərqi yoxdur. Şəklini çəkirsiniz, ilğım ədviyyatını qoyursunuz həmin şirniyyatın və yaxud da yeməyin yanına, deyirsiniz ki, bax bu ilğım ədviyyatları. Rəsmini çəkirsiniz, göndərsiniz bizim Instagram səhifəmizə, iboshowofficial, Instagram səhifəsində göndərən ən çox tamaşaçımıza ilğım ədviyyatlarından xüsusi bir hədiyə olacaq ki, onu təqdim eləyəcəm. İlğım Azərbaycanda nömrə birdir, ədviyyatların da elə şahı ilğımdır. Ulduz 44-11 ilə əlaqə saxlayın. Körpü Mebel Evi, Xalqlar Dostluğu metrosunun düz çıxışında yerləşən Körpü Mebel Evinə də müraciət edin. Bayram ərəfələrində bu mart ayı bayramlar aydır ki, buyurub müraciət edə bilərsiniz, xüsusi endirimlərimiz var bayramlarda. Ümumilikdə Körpü Mebel Evində hər gün endirimlər var. Ürəyin istədiyi mebeli oradan əldə edə bilərsiniz. Yataq, qonaq mebelləri, daha sonra divan kreslolar, uşaq otağınız üçün mebellər və gedirsiniz, baxırsınız, o mebel böyükdürsə, deyirsiniz, bu mebelin balacaqsını istəyirəm. Məsələn, bu mebelin şkafını istəyirəm və yaxud da hansısa bir masanın oturacaqlarını istəyirəm. Hər birini sizin üçün təqdim edirlər və
ümumilikdə böyük bir endirimlər var ki, başqa mebel mağazasında gedib 5000-ə gördüyünüzü siz orada 2500-ə 2000-ə əldə eləyə bilərsiniz. Şəxsiyyət vəsiqəsi ilə də gedin, deyin ki, qardaş, mənim imkanım çatmır, mən istəyirəm yerində də şəxsiyyət vəsiqəsi ilə kreditlə. Onu da edirlər. Körpü mebel evində yox sözü sizin üçün yoxdur. Hər şeyə hə deyirlər. Təşəkkürlər Brendə. Təsərrüfat mallarının satıldığı bir məkan Brenddir. Brend Elektronikdə sədarət ticarət mərkəzi təsərrüfat bazarının girişində yerləşir. Əziz ustalar, sizin üçün lazım olacaq bütün avadanlıqlar orada var. Təsərrüfatda məşğul olanlar üçün təsərrüfata aid bütün avadanlıqlar var. Suvarma sisteminin qurulması, işıq sistemlərinin çəkilməsi, daha sonra qazon biçənlər, ot biçənlər, avtoyuma məntəqələrini çalışdıranlar üçün isə avtoyucu avadanlıqlar da elə bizim Brenddədir. 6-12-18 ay müddətində də kreditlə əldə edə bilərsiniz. Bizim ev Qafqazın və Azərbaycanın nömrə biridir. 110 min kvadrat metr əhatə eləyir. Əziz toy olacaq xanımlar. İndi toylar 1-2 gündən sonra dayanır. Amma gələcəyə, növbəti aya toylar yazmışsınız. Deyirsiniz ki, aprelin filan günündə mənim toyumdur. Məsələn, aprelin 20-si toyumdur. Gedirsən, deyirsən, qardaş, mənə toy olacaq xanımam, endirimlər edeyim. Onlar toy olacaq xanımlar üçün kampaniyamız var. Yataq, qonaq, mətbəx mebellərini ucuz qiymətə verəcəklər sizə və birlikdə gələn hər biriniz, kim ki gəlir, hər birinə də 50%-ə qədər endirimlərimiz var. Bütün mağazalara gedib baş çəkin və bir gün elə siz ora ayırın ki, gəzəsiniz bizim evi. Ulduz 51-15-də əlaqə nömrəmizdir. Şəxsiyyət vəsiqəsi ilə də kreditlə də biz sizə təqdim edirik. Çatdırılma, quraşdırılma bizim evin heyəti tərəfindən pulsuz olaraq həyata keçirilir. Təşəkkürlər bütün sponsorlarımıza. Qısa bir ara, daha sonra qayıdıq bura. İmo Show, Besta tüyləri, İnğı mədviyyatları, Körpü mebel evi, Bizim ev mebel şəhəri və Brend Electronics'in sponsorluğu ilə reklamlardan sonra davam edəcək. İmo Show, Besta tüyləri, İnğı mədviyyatları, Körpü mebel evi, Bizim ev mebel şəhəri və Brend Electronics'in sponsorluğu ilə reklamlardan sonra davam edir. Thank you.
Şəhriyar Şahverdiyev. Sağ ol. Əsl saz səsi bu idi, gördün? Gördün, belə olur. Ya, onu gəl görün mənə, o bağlı onun sazını. Gəl görək ora. Ha Yusif. Ən çox toylarda kimin mahnılarını oxuyursan? Ən çox toylarda kimin mahnılarını oxuyuram? Hamının mahnısı. Ən çox toylarda bu saat oxunan Əflatun Qubadov mahnıları da. Onlar çox oxuyuruq. Sonra Rəhmətli Baloğlan mahnıların çox oxuyuruq. Ən çox onlar istəyir. Öxrama xanım, toylara gedirsiniz yoxsa yox? Yoxsa ümumiyyətlə hərdən birdən? Yox, toylara gedirəm. Dəvət eləyəndə gedirəm. Xüsusi toylara gedirəm. Xüsusi necə xüsusi? Yəni seçirsiniz. Xoşuma gələn adamlar olanda gedirəm. Necə xoşa gələn? Ev yəsin, haradan biləsən o xoşa gələn? Bəzən olur da, məsələn, tanıdıqlarım olanda. Necə o, haradan bilmək olur ki? Yox, tanıdıqlarım olanda. Toy varsa orada müğənni qulaq asmırla, yanından çağırmaqlarına baxmıyor. Tutaq ki, zəng eləmişəm. Yusuf bəy, salam. Necəsiz? Nə var, nə yox? Mən örgənirəm, nə? Tanıyıram hamısını. Birinci, nəyini maraqlanırsınız toyun? Harada? Toy harada olur, hansı? Bizə haradadır, əlbəttə ki. Bir də soruşsan, hansı bölgədir, hansı kənddə örgənirsiniz? Bakı şəhərində, hansı restorandır? Hamısı. Restorana görə qiymət dəyişirsən, nə olur? Yox, sonra söndürürsən, zəng vursan. Həmən kənddə, hər kənddə sivyazımız var, hər rayonda sivyazımız var. Hə, kimlərdəndir, nəsidir? Elə bir toy yəsi. Pulu var, yoxdur. Bax, elə bir insan var ki, on kənddə heç, nətər deyim, var da indi hər yerdə olur. Məsəl üçün, davakardır, necədir. O toya necə gedirsən, orada putulka sazaqlar gələn muzqantlara deyəcək. Onlara hər toya getməyə mıraxmaq. Sizə... Necə mikrofon? Məsələn, toyda elə olur ki, bəylər, məsələn, dalaşırlar. Qoxduğum anlardır o an. Bir dəfə başıma gəlib. Amma hamı dedi ki, bəlkə xanım gedə, onlar sakitləşə. İnan, mən səhniyə gələn kimi hamı dayandı. Amma heç vaxtı davadan qorxmuram. Görəm, dava düşür, gedirəm olanın içərisində. Yəni, davadan qorxmuram. Amma hörmət istəyən çox pis qorxuram. Dövmüsən toyda, Hüseyin? Necə? Dövmüsən? Yox, şükür Allah, yox. Amma məşəd dalaşmışam, nə biləm. Mən bu qənlər tanıyırlar. Təbii haldır, yox. Qiymətə görə deyirəm. Qiymət dəyişir ona görə. O, əlbəttə ki, dəyişir. Məkana görə qiymət dəyişir. Və restoran söhbətində hər şey bəlli olur. Hə, hansı restoransa artıq oran stolunun pulunu bilirsən, ona görə dəyişir. Sənətdə isə hər şeyi bilmək olmalıdır da. Aya nə qədərdir? Neçə toyun olur Şəhriyar? Olur, bax elə bir ki, aya bir 4-5 toy olur. Amma bilsən, niyə nətər 4-5 toy olur? Bizdə əsas məclislərimiz çox olur. Buradan çıxıb məclisə gedəcəm. Balaca belə deyə məclisdə. Kampaniyalarda. 20 nəfər, 15 nəfər. Əsas toylar indi bizdən, o bayaq bizim əzimiz mübariz, aşıq mübarizdən söhbət getdi. Və toylar bugün elə bir şey olar üçün. Yəni ki, geçsin sazının şov göstərsin. Da belə. Əsas bizə bax, məsəl üçün, Ədalət Dəldağlıya bu dəqiqə zəng elə məclisdədir. Ədalət Dəldağlı. Bəli, bu dəqiqə zəng eləsən kampaniyadadır. Ədalət Dəldağlıdan başqa ustadın olub, yoxsa yox? Olub, hə. Kim olub? Musiqi məktəbimdə Elçin Xalqoğlu Gədəbəyli. Salamlayıram elə bir vasitəsilə. O, ilçün... Ən çox sazın o əlifbasını sənə kim öyrəndin? Hə, sazın əlifbasını Elçin müəllim. Dəldağlıdan nə öyrəndin bəs? Dəldağlıdan bütün sazın sihirlərin, sirrlərin. Sirrlərin. Amma bir iki şey qalıb, hələ onu öyrətmir. Məclislərə gedəndə nə eləməlisən? Hə, o deyir ki, o sirrlər özümə ustadda olmalıdır da. Hə, bir ikisi qalmalıdır. Ondan sonra mən Ədalət Nəsibovda da qulluq aldım. Bizim mərum qazaqlı böyük ustadımız, Allah ruhunu şad eləsin. Ədalətində dədə ədalət deyilir. Dədə ədalətdən də dərs aldım. Doğrudan deyil. Valla, 2 il ona qulluq elədim. Harada? Evlərində. Az yaşı yoxdur. Evlərində dərs almışsın. Sən neçə yaşın var şəhərin? 30. 30 yaşa kimi sən neçə yaşında getdin ədalət o ustadın yanına? Mən ədalət 10 yaşımda. Bəs Dəldağlının yanına gələndir? Dəldağa ilk 8 yaşımda getdim musiqiyə. Musiqi məktəbində dərs aldım, öyrəndim. Sonra getdim Ədalət Dəldağlının yanında bir 5 il Ədalət müəllimlə dərs aldım. Bir 2 il Nərmanovda Ədalət Nəsibov ilə getdim. Almışıq da dərs aldım. İndi özün bəs tələbə hazırlaşdırsan? Var, bir 20 dənə tələbəm var. Musiqi məktəbində? Musiqi məktəbində gələn olur, belə qırağa. Özün harada çalışırsan? Ceyran Batam musiqi məktəbində. Belə özün fərdi də hazırlaşdırırsan? Bəli, bir fərdi də hazırlaşdırıram. Elə öz həyətində... Onda belə deyək də, deyənlər var da, mənim ustadım Şəhriyardır. Əlbəttə şeydir. Bir Xurama xanımı belişinə bir işçi çıxır. Maşallah, bilmirdim onu. Yusuf, sən hazırlaşdırmanla əlaqən yoxdur bir. Yox, mən... Toy məktəbini də deyək, deyək öyrədə. Yox, o toy məktəbi birincisini görürəm, TikTokda satıcı anlaşıblar.
özləri oxuya bilmir, tələbələr yığıb orada. Elə olmaz axı. Özə xanım oxuyanlar qaçır onlar yanına ki, bəlkə elə şey olmaz axı. O niyə olmur ki? Mən oxuyan birincisi müəllim ola bilməz axı, nə bilim. Müəllim başqa bir şeydir, başqa. Necə oxuya, toy oxuyan müəllim olur. Hə də toy oxuyan necə hamısı siz bizim Azərbaycanda 70% müğənninin müəllim savadı yoxdur, bilirsən sən onu. Savaddan əlavə çox üzülürsən, noxu belə bilmirlər də. Heç yox, məktəb oxumayıb. Məsələn, məşhur müğənnilərimizin çoxu yalandan deyir, mən falan məktəbə yalan deyirlər, diplomu gedib almayıb. Bir məşhur müğənnini tanıyıram, deməli ustadın birinin yanına gedib, xanəndəmizi, sənətkarın yanına gedib. Estrada ifaçısıdır, tanınmış bir estrada ifaçısıdır. Səsinə qulaq asandan sonra deyib ki, özü başqa iştəklər də istəndən. Amma Aysa o, üç-dört dənə xanım müğənni var idi, mənə zəng vurdular ki, bəs örgədə bilərsən bizi. Gəldilər bulan səsinə baxdım. Yəni, hər bir insan evdə, məsəl üçün, yaşlı adam da zimzim eləyir, adama ləzzət eləyir də, bir xoşuna gəlir. Amma o insanlar gəldi, gördüm ki, heç nə yoxdur da, yəni, nə ritmə düşə bilim, nə səsi yoxdur. Amma görəm ki, o TikTokda açıbları örgədirlər, görürəm onları görə dərs keçiriblər. Yalanın ayda 150 manatın, 250 manatın alır, görürəm. Bəlkə öyrənirlər. Ha? Bəlkə öyrənirlər. Örgənə bilməzik bu. Allah sənə ritimsə verməyibsə, ritmə heç kimsə ala bilməz onu. Yaxşı da hər adamda oxuyan olmaz axı. Aysa o. Səsə hər adam Allah vermiş. Mən çox təəssüflə qeyd edirəm, bugün oxuyanların sayı çoxalıb, elə bilirlər asaddır, notu bilmirlər. Aparıcılar da çoxalıb, orası dizdir. Müğənni var idi, çox populyar oldu bir zamanlar, indi heç kim aparmır. Niyə? Yəni, heç kim. Nəyə yoxdur aparmır? Heç kim, yəni ən populyar müğənni oldu Azərbaycanda, bir ehtiyadını almaq istədi o müğənni. Onu bir-iki dəfə məndən toy əsərlə apardım. Xoya, məsəl üçün, elə bir qiymətdə getirdim. Xanımdır, bəydir. Xanımdır. Onu aparan, İbrahim, bax, toy yəsi TikTokda görür, televizyada görür ki, bu nə yaxşı oxuyur. Amma toya düşəndə o canlı oxumanı görməyib, axı. Onu gəldi kim, dedi ki, və canlı oxu, qaç ki, mən canlı oxumayam, axı, oxuya bilmirəm, axı. Xoya bilmirəm. Toy da verən, pulu verənə dedi, sən haram xoşun olsun, mən təsəhəm. Elə bir müğənnilər. Elə müğənnilər toya necə gedir bəs? Niyə onları istəyirlər toylarda? Bilmir axı, indi toy sahibi oturub evdə, uşaq deyək ki, atam, mən toyuma filan müğənnini gətir. Biz göstərişi çox sevirik, göstərişi çox sevirik, amma əslində musiqi elə bir şeydir ki, yəni o texnikanı mütləq bilməlisən. Musiqi oxuyan insanlar ən azından savada olmalıdır. Məsələn, aparıcı olmaq, şəmkirək üçün danışanlar var, sən aparıcı üçün danış. Şəmkirək toya get, orada elə bil, hamı bilirik. Şəmkirə tuha get, fanaqram oxu, gəlir mikrofonu əlinə alırlar, sulleyirlər söylə. Orada cəmmat gecə ki, mən sizə pul vermişəm, sən mənim tuha fanaqram. Oxumaq tələb eləyən rayonlar var. Əziyyətdir verməsin. Burama xanım, indi müğənnilərdən danışır Yusuf Səfərov, aşıqlardan saz ifasladım, ya sənətdən Şəhriyar danışır. Aparıcılarda nə çatmır indi? O qədər, məsələn, bugün aparıcılara baxırsan, geyimlərinə baxırsan, müğənnidən seçilmirlər. Məsəl üçün, biz necə, aparıcı asad deyil. Kənardan o qədər asad görsənir ki, aparıcı. Məsələn, sən çağırdığın qonağın hər anına diqqət verməz. Özlə, canlı efirdə. Onun fikirlərini və yaxud da bəzən olur ki, elə negativ enerjili bir insan sənin studiyada qonağındır ki, ondan enerji ala bilmirsən və düşünürsən ki, proqram tez qutarsın və bundan ayrılam. Belə şeylər də olur. Tamam, niyə stilini dəyişmirsən, bala? Mən də belə çox rahat olurum. Mən tanıdığım 2012-ci ildən, 13-cü ildən tanıdığım Kuraman saçını dəyişmir. Saç rəngini daha doğrusu dəyişmir. Niyə dəyişmir? Arada belə gömüşü rəngdə eləyirəm. Başqa rəngdə özümü rahat görmürəm. Elə biləm ki, ruhuma yaxın deyil. Mənim öz saçım bozlu deyə də. Ona görə də başqa rəng... Anadan gəlmə saçım bozlu olur. Hə, bozlu da. Açıq boz rəngdir. Və ona görə də açıq... Nədir o? Boz da, boz rəng. Hə, bildim. Hə, amma başqa rəng bir dəfə, inanın, rənglədim. O, siz deyəndən sonra dedim, yox, dəyişiklik eləyəcəm. Amma özümü o qədər pis hiss elədim. Elə bir ruhum bədənimdən tərk elədi. Ondan sonra yenə keçdim bu rəngə. Şəhriyar, indiki aşıqlarda nə çatmır bəs? İndiki aşıqlarda geyim. Geyim. Yəni necə? Sərgəsiz geyimlər, yoxsa aşıq geyimində olmalıdırlar? Məsəl üçün, yox, aşıq geyimində bu dəqiqə kim olur ki, əvvəlki o dastan aşıqlarımız var idi, ustad aşıqlarımız var idi, xrom sapoq geyinirdi, kalifeş halvar geyinirdi. Sapoq geyinirdi. Hə, indi, bax, klas... Geyim deyəndə nəyə nəzərdir? Geyim sən mən nəyə nəzərdir? Bax, cins geyinənlər var. Aha, efirə. Toylara yoxsa? Efirə də, toya da, efirdə mən görməmişəm, yalancı olar. Ancaq toylara gəlirlər cinsdən gəlir, krasovka ilə. Adam ona da baxır. Məsələn, mən ömür boyu klasika geyinmişəm. Ümumiyyətlə, məndə sport geyinməyim rəhbə halıdır. Gündəlik də belə geyinirsən? Mənim gündəlik də, elə olur ki, elə işlər, elə olur amma obyektlər falan. Elə
rahat belə oluram da. Yəni ki, sözüm o aşklarında, o bəzi geyimlərində gəlməklərinə gəlir. Yəni geyim məsələsi biraz düzəltmək lazımdır. Bəs yaxşı, geyimlərin bildik. Bu saz ifaçılarından danış. Aşklar yox. Aşıq sənəti ayrı, saz ifaçıları ayrı. Saz ifaçılarına bəs fikrin nədir? Bu sazda göstərdikləri o... Ona mənim fikrim yox deyir İbrahim qardaş. Ona mənim fikrim yox. Yox, o yığışdı bir bu. Toyda toşo göstərmə çox yığışdı. Yığışdı, çox. Valla, düz yığışdı. Yığışdı. Əvvəl aşk mübariz bizim dostum sazı... Mübarizin adı çıxıb, o yazdı. Mübarizin deyiləmir o. İndi maşallah, eləmir. Gelir toyda sazın ifası eləyir və sal. Ya, indi toy dövürcək. Sazda od yandıranlar var. Yox, onu mənim yanımda yandırsalar, mən onu odunda yandıraram. Görməmsən onu? Yox. Mən sənə göstərərəm. Göstərərsən onu. Hə, sazın... Mənim yanımda, yəni mən toya gedim. Sənin yanında eləmirlər də yəni. Eləmirlər. Mən o sazın əlindən alaram. Yusif Səfərov. Aynen. Bir şey müğənnə adı deyəcəm, onların repertuarından oxu mənim üçün. Belə toylara deyirsən, belə toylarda oxuyursan. Amma görək, toylarda oxuduğun kimi bizim üçün necə oxuyursan. Ümumiyyətlə, Türk mahnılarda oxuyursan toylarda. Kimi mahnılar? Türk repertuarından kimi? Kibariyədən mahnı bilirsən yoxsa yox? İbrahim Tatlıses'dən. Yaxşı, oxu görüm, nə oxuyursan? Bülent Ersoy'dan oxu. İbrahim Tatlıses'dən. Tabim sen elleme beni yârim. Beni bu dertlere Ama ifası o işi ucunu aparır. Aha, indi Əflatun Qubadovdan da oxuyursan toylarda. Məsələn, ən sevilən mahnısı. Siz oxuyar, eyb yox. Aha. Belə, da, gənclər də ki, maşallah da, indi onun yolları götürürüm. Onlar toylara getmir, onlar... Allah canları, bugün indi gəlir. Teymur Mustafayevdən nə oxuyursan? Teymur Əmidən. Bir neçə saz havası deyəcəm, onu sazda bizim üçün. Elə Xuraman xam orada bir mikrofon tutar, onları ifa elə bizim üçün. Qısa-qısa. Başlayaq. Tamam. Başlayaq ilk olaraq baş dubeyti. Yeah.
gətir. Bəh, bəh. Ruhani. Ruhani. Gehdi gelmez bir de gözel zaman. İster yıkıl, ister alış ya aşık. Haksız kata çıkmaz merdun elinden. Koy bir kimse incimesin dilimden. Üz açtığın meylin kızdan gelinden salma yüreğinden köysene aşık. Edirik. Yusuf Səfərov, gəl mərkəzə bir ifanı səsləndir. Yusufun orada olan ifalarından birini təqdim edin dostlar. Çox sağ ol Şəhriyar, var ol. Buyurun. Thank you.
Teşekkürler. Yusuf'un da aranjmanı vermemişti. Yok, onu Halid'in tanısınızsın zaten. O günler öyle məşk edirdik. Hiç sirde, hiç sirde. Mahlar böyle. Kimse Sivdinya olan bir şey, ses orada çıxır da. Niye edirsin? Aranjmana vermiyor. Çünkü aranjmanı canlı okumuşam. Mix master olmur mahnıları. Hiç Sivdinya'da olmur. Bu mahnıları mix master olmur. Ay sağ ol, bilir. Niye? İnemirəm, çok mahnım var. Burası bunları özüm için elbirlermiş. Pula bir... Bu neydi ki bu pul? Pula yığımcıldı öyle. Yani uzağa başı bunun... Kaçlayan yüz. Xərci de olacak 200-300. Tezə mən çıxanda mahnılar onda 300-400 manat idi. Məndən 4000-5000 alırlar. Mən neye görə? Ne bileyim, təzə idim, xam idim. Bu sənətdə mən heç kim... Hansı mahnını 4000-5000 xərcləmişsən? Allah haqqı. Ne hansı mahnı? O mahnı var, biz dəliqanlı, huri mələhizat mahnı var. Mən qabaq oxuyordum da dünyada. Onlara 5000 alan olub mənə. Yani çok öyle bir ki, bir 100.000 manatımı mən heç sənədən yedilər. Aparıcılar var idi. Allah sən tanıyırsan. Sən də xəstəyirdin onlara. O aparıcıların vaxtına düşməliyim. Mən bu sənətdə heç bir müğənni demədi ki, bax müğənni olub zəng vurmuşam. O vaxt rayon tölərini oxuyordum da. Mən 2005'dən ansamblım olub. Gəldim Şəhriyar, təsəvvür edin. Müğənniyə yığdım ki, filan veriliş neçiyədir. Onda da verilişlər ucuz idi, çox ucuz. Həmən verilişin qiyməti 200 manat idi. Onda mənə qayıtdı ki, 1500 manat. Mən dedim ki, ay yaxşı. Gəldim, nəsə 20 yanvarda bir musiqisi yaxınlaşdı mənə. Hara geçsən, dedim ki, bəs verilişə danışım, pulum vermə. Dedi ki, hansı dedim bu qiymət. Dedi, kim deyək? Dedim ki, filan müğənni. Dedi, qardaş, oran verilişin. Yəni, elə-elə mən bir qonşu kanalım. Nə qədər pulun çıxıb ümumiyyətlə bu sənətə? Bu sənətdə 200 mahnılı, nə bilim, mən 25 dənə mahnı yazdırmışam. Demirəm mahnı o vaxtı 5000-dən alırdılar. 200-300 min çıxıb. 200 min hə gedib. Mən sonra düşdüm abi. 2 il mən özümə qapandım özümə. Çox pis qapandım. Karantindən sonra özümə çox qapandım. Heç bir müğənni, o aparcılar var idi. Nələr eləyirdim onlara. Ay Allah, özün bilirsən. Ya, heç biri telefon yığdım ki, bəs pulum yoxdur, bir dəfə məyfirə qonaq çağır. İnan Allaha çağırmadılar da. Yəni, özdə onlara mən qonaqlığını mən nətər verirdim. Helə, indi də helə insanam, xəstəyən insanam. Bəli. Heç vaxtda o Allah verirsə xəstəyən, mən evə çatında pulum olmur da, elə bir insanam. Elə adamlardan uzaq yaşayır. Yəni, mən ona görə həyatda deyirlər, dost, mən dost görmədim heç vaxt. Yəni, dost bilmirəm mən. Ümumiyyətlə, mənim maraqlı şəhər, bu sənət adamlarının dostluğu yaxşı olur, yoxsa sıravi adamlar? Yox, sıravi adamlar. Sıravi adamlar. Məsələn, sən də bir sənət adamsan, dostluq eləyə bilmirsən, hə? Mən dostluğum belə, insan öz qatığına turşumuş deməzlər, belə bir məsələ var. O, mənim dostluğum da etibarlı olur. O, mən neçə illərdir Babəşlif Dəliyevlə dostluq edirəm, Mirələm Mirələmovla dostluq edirəm, İlkin Əhmədovla dostluq edirəm. Yəni, bir və sıx dostluqlardan söhbət gedir də. Bizim Telman Kərimov var, bizim Şamaxılı. Bu gün də ad gündür, elə onda fürsətdən istifadə edib tərcümə. Sad ifadçıdır o da. Elə İzzət Həkimoğlu mənim dostum. Onunla demək olar ki, uşaqlıq dostum. Sən bir söz deyim, Şəhriyar, indi bilmirəm necə qarşıdasın. Adın saladıqların, dostların içində bir kasıbın görmədi. İndi insanın öz besinə uyğun da. Özün nə deyir? Deyir insanın çəkisinə uyğun. Onlar o dediyi insanın. Yəni hamısı, yəni bu sənətdə həm sənəti ilə hörmətlilərdir. Bəli. Şəxsiyyəti ilə. Həm də şəxsiyyəti ilə, həm də ki, maşallah qazançları ilə. Qazanç odur ki, onlar şan şöhrətə qaçmır. Özləri gə şan şöhrətə özü gəlir onlara. Sadəlikləri nəsəsi. Bax, Babəş ilə yol yoldaşlıq eləyərsən. Eləmişəm. Təsəvvür elə ki, demərsən ki, Respublikanın əməkdar artistidir. Yox, Babəş. Deyərsən ki, sıravi bir, sadə bir oğlan. Babəş elə efir vasitəsilə də salam verir bütün dostlarımızın. Hər birisini Allah hamısını canını sağ eləsin. Azərbaycanın əsl musiqisinə xidmət eləyənlərdir onlar. Onlar muğamımızı yaşadan, sazımızı, sözümüzü. Yoxsa deyəm, bəyək dedim, deyəsənin mən muğamla bir ölkədir. Onların tələbəsi olasın, onlar ölkədir. Xuraman da bir vaxtlar oxuyub da bilirsiniz, hə? Raman, sən xanəndəliyi bitirdin, yoxsa bitirəmədin? Yox, piyanino. Sən də dərsə getmədin deyəsən. Piyanino bitirmişəm. Piyanino bitirmişəm. İfa eləyə bilmişsən. Yox, bilirəm. Piyanino da ifa eləyə bilmişsən. Bəsən, mən elə bir ki, piyanino da güzəllərimdən başqa. Hansı bir mahnını eşidim, yəni ilk dəfə eşidim, onu ifa eləyəcəm. Yəni, bu məndə qeyri adı bilirsən. Yox, bildiyi mahnı var, indi onu eşitmək biraz uzun çək. Hə, o qədər. Nə mahnısını bilirsən? Bütün mahnılar. Mən bilmədiyim mahnı yoxdur. Oxumaq deyilsin. Oxumaq yox, piyanədə. Səsim batıbildi. Yox, piyanədə ifa eləmək. Hansı mahnını bilirsən? Uzun gecələr, amma indi yox, indi həvəsim yoxdur. Həvəslə deyil, Arxanım. O ifa eləyə bilirsən, barmaqla. Gəl görüm onu. Keç, sağ ol, bir dənə imkan ver.
Geç sonra bir piyano da ifade görürüm öyle. Belki de sen yaxşı ifade dediysen otur bir saat geçsin. Geç görək abi ora Xuraman. Xuraman Aydın kızı bugün piyano ifade edecek. Şəhriyar hansısa bir başka aletle ifade edebilirsin yoksa ancak sazla. Sazdı, tardı bir de görək. Simli aletler. Hə, ben böyle. Görəcək görək hələ. Xuraman xanım Aydın kızı nə ifade edecek? Mən necə düzələrimi ifadə edirəm, bu da elə ifadə edir. Fərqim yoxdur, mən məktəb almamışam. Elə bir barmağla orada eləyirəm. Yaxşıydı, Xuraman. Niyə məşğul olmadın, arxasında getmədin bu sənətin? Bildin ki, yaxşılara çıxacaq, sən qalasın geridə ona görə. Yox, əslində qalsa özüm üçün öyrəndim. Bizim evdə özümüz musiqiçi ailəsiniz, özünüz bilirsiniz də. Atam Asif Zeynalı muğam şöbəsini bitirib, atam özü Zeynəb Xanlarova ilə bir oxuyub. Yəni bizdə ailədə hamı musiqiçi idi və dedilər ki, sən də piyanoya ged, amma öyrəndim özüm üçün, amma davam eləmədim. Sonra getdim institutu oxudum. Haradan bitirdin? Filologiyanı bitirmişəm. Aha, bəs niyə davam eləməmişsin o sənətləri? Hansı sənət? Filologiyanı. Gəlin aparıcı da, düz aparıcılıqda da lazımdır. Biz necədir, mən insta oxuyanda bütün tədbirləri mənə dedilər apar. Bir dəfə də başıma belə bir iş gəlmişdi. Azərbaycan dili ədəbiyyat falan yaxşı bilirsən də. Bir dəfə belə başıma bir hadisə gəldi. Dedilər ki, aşıq ifaçıları gəldi səhnəyə. Cəlilin mahnısı var. Dedilər ki, onu ifa eləyəcək. Mən də arıq bir qız idim. Və bu müğənnilərin, ifaçıların adlarını yazmışdım. Mənə verdilər ki, səhnədə bunu elə bir ki, təqdim eləyəsən. Deməli, sırada da rektordur, prorektordur, dekanı, bütün dekanatlarda öncədə əyləşib. Hə, mən də dedim ki, Cəlilin mahnısını ifa edir Arzu Gülməmmədova. Bir də gördüm, hündür bir kişi başında papaq. Gədəbəydən gəlmişdi. Özümü itirdim, gördüm kişi dedi, mikrofon mağa ver görüm. Mən də verdim, əsirəm ki, bu mənim nə deyəcək. Utanmadın, deyir, mən boyda kişini deyir, sən xanım elədin, Gülməmmədova dedim axı. Elə bir də baxdım ki, bütün səhnədə, bütün rektor, prorektamı gülür. Amma məni elə bir ki... Sən aparcığın təməlini orada qoydular. İlk dəfə elə oradan başladım, sonra rektor məni çağırdı, mən qorxdum. Dedim ki, yəqin məni danlayacaq. Hə, dedilər ki, rektor səni çağırır. Neyse, getdim, mən də onda starostaydım, mən sinifkom. Getdim, dedim ki, görüm nə olacaq, çox həyəcanlıydım. Mənə bir dənə kitab hədiyə verdi. Dedi ki, döyrən. Hə, dedi ki, elə bilə kitabıydı, bədii kitabıydı. Hə, dedi ki, sən aparıcılığa heyran oldum, yəni o vəziyyətdən çıxdın da. Amma nə etmək lazımdır? İndən belə bizim bütün tədbirlərimizi sən apar. Elə ilk başlanğıc oradan başladım. Oradan başladım. Peşman olmadın? Yox, yox. Doğrudan. Hə, çox sevinirəm. Mən şirkətə gələnə kimi hər şey yaxşı idi. Mən gələndən sonra peşmançılıq yaşadım biraz. Nə oldu? Biraz, azacıq. Neyi nədim? Mən gələndən sonra biraz peşmançılıq oldu. Niyə? Ümumiyyətlə də, biraz çox sıxışdırmalar baş verdi. Olsun da, o mənim xeyrimədir. Mən əksinə sevinirəm. Nə baxmışım sən axırıncı dəfə aşıq? Doğrudan. Denən də. Restoranda bundan da. Dedim söz, yox, evdə. Evdə. Bu keçən dəfə elə şüşümlə var. Bu dəqiqə deyirəm, çəkib atalım. Çəksin atsınlar. Doğrudan. Hə, yox, indi evdə biraz. Bundan istifadə edirik. Bax, aşdan. Sənət adamlarının bir çoxları, əlim də imkan vermir, mənim belə iş yapar. Bu nədir? Bu əlim, bir əlindən kimi tanıyacaqlar. Xuraman xanım, evdə yemək pişirirsən, övladların üçün, ailən üçün, besta düyüllərindən istifadə elə.
Yaxşı mı? Baş üstü. Ümumiyyətlə, bir de görüm hələ. Aş dəmləyəndə uzun düydən istifadə edirlər, yoxsa yumru düydən? Uzun. Uzun düydən istifadə edirlər də? Cəmilə, uzun düydən. Uzun düydən istifadə edirlər. Yapışmır və artımlıdır besta düyləri. Xanımların da ən çox istədiyi və bəylər də yəndə əsəbləşmir ki, o yapışır düylər var, bəzi düylər, o keyfiyyəsi düylər və o besta düylərinin heç birində yoxdur. Yapışqanlıqdır, artımlı olmamaqdır. Artır, daha çox görünür və qonaqların da qarşısında üzünüzü ağ eləyir. Bütün xanımlara da məsləhət bilin ki, besta düylərindən istifadə etsinlər. Besta düylərin şahıdır. Nə vaxt əmləmsən aşı? Yalancı olarım, çoxdan da dəmləməmişəm. Bunu aparsın evə. Ne deyə? Ay, nə gözəl. Nə gözəl, çox sağ ol. Ya, onu göstərim o. Besta düylərinə, bundan nə qədər... Çox çıxar, bu artımlıdır da. Artımlıdır. Məsələn, 3 stəkan əgər dəmləsə, 3 stəkanlıq, bir 10 stəkan olardı. Bunu aparsın evdə, bir dənə aç dəmləyirsən, sabah gətirsən, yiyin. Sabah həftənin istirahat gündür. Birinci gün gətirərsən... Programa. Programa gətirim. Bizə vermirsən, qardaş. Sən orada özün dəmlətdirirsən də, yiyirsən də, xanımlara verir. Xanımlardır. İlğım ədəbiyyatları. Təşəkkürümü bildirəm İlğıma. Növbəti həftədən itibarən artıq İlğımın ədəbiyyatlarının burada məşhurlar üçün hədiyələrimiz olacaq. Artıq göndərəcəklər həftənin birinci gündən itibarən. İlğım ədəbiyyatları vətəndən birbaşa xammal şəkildə ölkəmizə gətirilir, daş dəyirmanlarında üyüdülür, paketlərini sterilizasiya edilir və aldığınız zaman ədəbiyyatlara üzərinə fikir verin. Son istifadə tarixinə və çıxış tarixinə baxın. Hansı tarixdə çıxıb və hansı tarixə kimi istifadə edə bilərsiniz. Bir çox ədviyyatlarda bu qeyd olunmur, amma ilğımda hər biri qeyd olunub. İlğımın ədviyyatlarla bişirdiyiniz şirniyyatlar, yeməklər çox dadlı olacaq. Ümumiyyətlə, çaylarınızda da ilğımın kəşliyotları da, darşını da istifadə edə bilərsiniz və ətirli çaylardan da dada bilərsiniz ilğımın ədviyyatlarının sayəsində. Bizim MMB şəhəri Azərbaycan Qafqazın nömrə biri və həm Azərbaycan istehsalı, həm də 70-dən çox ölkənin istehsal etdiyi mebellər bizim evdə satılır. Ulduz 51-15 ilə əlaqə saxlayın, rahat parkin xidmətimiz var, avtomobilinizi saxlayırsınız, saatlarca orada gəlsin, mebellərinizi seçin, xanımların istədiyi mebelləri əldə edin, bağ evləriniz üçün ayrı mebellər, ofis mebelləri ayrıdır və eviniz üçün də ölçüsü necədirsə, rəngi necədirsə, dizayn necədirsə, o dizayn uyğunda mebellər bizdə, bizim evdədir. Təşəkkürlər Körpü Mebelevi. Körpü Mebelevi də ki, Xalqlar Dostluğu metrosunun düz çıxışında yerləşir. 3 mərtəbəli Körpü Mebelevi. Bax, sizin üçün çəkib göstərirəm ki, gözünüzlə görəsiniz və biləsiniz, hara müraciət etmək lazımdır. Endirim kampaniyamızdan yararlanın. Hal-hazırda bayram ayı, mart ayında xüsusi endirimlərimiz var. Körpü Mebel evinin istənilən mebelini gedib orada özünüzlə yoxlaya bilərsiniz. Qırılma yoxdur. Mən onu yoxlamışam. Hansısa bir masanı götürün, vurun yerə. Görün, qırılmayacaq. Çox keyfiyyətlidir. Türkiyə istehsalı mebellərimiz var, Azərbaycan istehsalı mebellərimiz var və istədiyiniz mebelin ölçüsünü dəyişə bilərsiniz. Məsələn, divan sizin evinizə böyüdürsə, onu deyin ki, balaca ölçüdə istəyirik, onu da sizə yığıb təhvil verəcəklər. Kreditlə də şəxsiyyət vəsiqəsidir ki, təqdim edirsiniz yerindəcə, mağaza daxilində sənədləşdirmə aparılır, Körpünün avtomobilləri, işçiləri gətirirlər, sizə təhvil verirlər, çatdırıb quraşdırırlar. Brand Electronics də təsərrüfat mallarının satılığı bir məkan, ünvan da Sədarət Ticarət Mərkəzi təsərrüfat bazarının girişində yerləşir. Bax, ustalar üçün lazım olan avadanlıqlar, evin sökülməsində, evin təmirində, tikintisində lazım olan bütün hər bir şey var. Həyətiyanı sahənizdə, ümumiyyətlə, hektarlarla oran ərazidə otların biçilməsi, qazonların biçilməsi, su varma sistemləri aparmaq istəyirsinizsə hər bir şey və avtoyma məntiqələrinin sahəçilərinin üçün xüsusi bir avadanlıqlarımız var. Həyətinizdə bir çoxları həyətlərində özləri xalçalarını yuyurlar, avtomobillərini yuyurlar. Onlar üçün də ayrıca avadanlıqlar var ki, elə hara getdiniz, əlinizi apara bilərsiniz. Təşəkkürlər brendə də. Təşəkkürümü bildirim bir daha. Ulduza təşəkkürümü bildirəcəm. Ulduzların seçimidir. Düzdür, bu gün istifadə eləməmişəm onun əl işindən. Amma hər gün demək olar ki, həftənin bir 5 günü onun yanında oluram. Ulduz bir çox bəylərin saçına, saqqalına sığal seçir. Hələ Yusif ora getməmişsən sən. Bizim rayonlandı o Ulduz. Əlbəttə, sizin hər dəfə gedəndə deyək Yusif Səfərov, Ramin Saatlıdır, Yusif Səfərovdur. Onlara salam deyirəm. Əlişimə salam, Sulca da salam olsun. İnşallah gedərəm. Bərbəri mən 10 ildir başqadım. Dəyişim, xəyanət eləyə bilmirsən bərbəri. Bərbər məsələsinə gələndə mənim bərbərimdə Sumqayıtda bir nömrədir. Deyirəm, kişilər hər şeyi xəyanət eləyir, bir dənə bərbəri. Ego, elə qoy elə deyim də. Bir dənə bərbərdir ki, ona xəyanət eləmir. Düz söz da. Düz söz deyir. Hər şeydə bir xəyanət var. Bərbərdə elə qorxuruq ki, deyək ki, başqa bərbərdə. Reklamlara ayrılırıq, reklamlardan sonra. Haramı göstərsiniz, buramı çəkin. Reklamlardan sonra devam edəcək dostlar.
İbu Show, Bey Statüleri, İnğim Ediyatları, Körpü Mebir Evi, Bizim Ev Mebir Şehri ve Brand Electronics'in sponsorluğu ile reklamlardan sonra devam edecek. İbu Show, Bey Statüleri, İnğim Ediyatları, Körpü Mebir Evi, Bizim Ev Mebir Şehri ve Brand Electronics'in sponsorluğu ile reklamlardan sonra devam edir. Pay ver pay alarsın. Atalar demiş, əzəldən bu adət bizdə qaydadır. Müxənnəslər süfrə salmaz, ad almaz, yalvarar, yaxarar üzdə qaydadır. Çəkilsin qəlbindən sədaqətə yol, gərək ürək versin məhəbbətə yol, gözləmək bu yolu gözdə qaydadır. Güclüyə güvənib fağra gülmə, özünü dağlardan çox uca bilmə. Namərddən toxunar zəhərli kəlmə, kababı yandırmaq gözdə qaydar. Şəmşir çoxdan demiş ilana ləhnət, şeytan kimi yüzqan salana ləhnət. Fırıldağa lənət, yalana lənət, ay Yusuf, küp töv olar, sözdə qaydadır. Eşk olsun Azərbaycanımıza, Dədə Şəmşirə Rəhmət, sizdən əcan sağ olun. Yoldaşa həsrət olmayandan sənətkar olmaz. Olub keçənləri gözyaşları ilə yada salmayandan sənətkar olmaz. Xatirinə saz düşəndə kövrəlir, ürəyinə yaz düşəndə kövrəlir, xoşbəxtlikdən söz düşəndə kövrəlir, gözü dolmayandan sənətkar olmaz.
çoxalıb həqdən ziyada Harayı çatmasa yaxına yada Köhləli yorulub həstə piyada Yolda qalmayanla sənətkar olmaz Sənətkar olmaz Neyliyim Neyliyim gülmədi üzüm dünyada Bir gün qurumadı gözüm dünyada Süd ayət Süd ayət müxtəsər bizim dünyada Bədbəxt olmayanlar Sənətkar olmaz Eşq olsun bizim Sənəti olan sənətkarlarımıza Şahverdiyev, çox sağ ol, aşıq, var ol, qardaş. Bugün hər biriniz möhtəşəm idiniz. Təşəkkürümü bildirirəm hər birinizə. Yusif Səfərov, təşəkkür edirəm gəldiyinə görə.
Furaman Aydın kızı teşekkür ederim. Marol ve Şehriyar kardeşim. Son olarak sözleriniz varsa buyurun. Sonunda Yusuf'un ifasıyla programımız bitecek. Sözüm var. Sözümüz oldu ki çok sağ ol. Bir de deyim salamın falan ola gözleyenler ola. Ben hoşlanmıyorum o şey. Esas atamadan bakır onlara salam söyleyelim. Biz de salam zaten. Valideynler. Var olsun. Başta olmalı bütün Azerbaycan kızına salam. Var olsun. Son olarak davetin için bir daha teşekkürümü bildiririm. Sen bizim için değerli bir kardeşsin. Efirimiz için, halkımız için. Doğrudan da sözü pütük, özü pütük, değeri pütük. İbrahim kardeşim. Bir tane daha. Doğrudan İbrahim'in hem senetinde de aparıcılıkta o bir yana. Yaxşı oğlandı İbrahim. Esas mesele oldu ki, öz sambalını koruyan. Allah var eləsin, Allah bərəkət versin sənin verilişinə. Uzun ömürlü olsun, Dünya TV-imiz var olsun, Ramiz müəllim başda olmaqla bütün kollektiv işçiyyəti kameramandan tutmuş. Allah xalqımıza dəyməsin. Mən də burada parıcı olmuşam. Millətimizə dəyməsin, var olun. Var olun. Xuraman xanım, sizdəki uğurlar hər gün görüşürük. Çox sağ olun. Sizə də yeni uğurlar. Dəvətinizə görə də təşəkkür edirəm. Çox sağ ol. Yusuf Səfərov. Sizin ifadə bitirib bu gün proqramı. Sözləri Könül xanıma məxsus. Aranjmanı Elvin Davud. Musiqi də ki, yadolara vaxtı var idi. Mən yeni aranjma eləmişəm. Aşkın kanunu. Aha. Yazsam yenidən. O mahnı qeyri-adi bir şeydir. Eşək mahnıdır o. Dostlar, sizə də təşəkkürlər. Uğurlar hər birinizə. Dostlar, görüşər inşallah. Sağlam ol. Həftənin birinci günündə yenə qarşınızda olacağam. Özünə yaxşı baxın. Yeni iş həftəsində görüşərik. Səfərov, buyur, söz. Yandı ürək sənsiz, söylə neyləsin? Dərdə düşüb dərman, kimdə neyləsin? Yandı ürək sənsiz, söylə neyləsin? Dərdə düşüb dərman, kimdə neyləsin? Yox ki, sənin özgən kimə söyləsin? Dilim danışdıqca, o susur gedər. Yox ki, sənin özgən kimə söyləsin? Dilim danışdıqca, o susur gedər. Kimse gelmesin, sol yanımdan adım et silinmesin. Sensen benim olan, kimse gelmesin, sol yanımdan adım et silinmesin. Tufanlar kopsadan o titremesin, yanımdan ak varan yıl olup gider. Tufanlar kopsadan o titremesin, yanımdan ak varan yıl olup gider. Oldum sen illa bağlı, sol sözler yazardım yüreğde kaldım. Gizli nəğməm oldum sen illa bağlı, sol sözler yazardım yüreğde kaldım. Sen tutsan elimim dünyaya narıdım, ama bunda mənəm, közünde mənəm.